soya sosu ən çox yeməklərdə istifadə edirəm. Məsələn, salatlarda falan. O avtomatik, yəni necə deyim, bu onu əsas duz vermək üçün deyil, əsas onu şirəyə salmaq üçündür. Yəni duz vermək üçün olsa buna adi duz da vurarıq biz. Əsas bu xırda duzlar var, şifrə duzları. Ondan da vurarıq. Onun üçün deyil. Bacardınız, mən yəni bu metodla 11 il, 12 il işləyirəm. Yəni mən çünki Rusiyada bizim özbək var idi, şef Povel var idi. Yəni ondan görmüşdüm, yəni o mənə demişdi. Həqiqətən burada da onun yoxdur və həqiqətən yəni gələn kimi məsələn mənə 0,5 soya sosu gəldi, 0,5 su qatıram, qoyuram ora. 2 dənə qaba bölüşdüm. Avtomatik qorxu vurmuram da. Yəni o da o şirəni o tuturam. Hə, yenə baxın. Yəni kimin xoşuna gəlsə yenə deyirəm. Mən çox şey danışa bilərəm. Kimin nə xoşuna gəlir onu götürsün. Yəni, ola bilər mən professional, yəni bura şef yazmıram, xoşlamıram bunu, bura şef yazmam, prosta bundan bir restoran. Mən hələ o dərəcədə sizin ağlınızda olan şef Povel olmama hələ çox var. Mən xoşlayıram adımı yazdım, prosta restoranda çəkmədəki şef yazdı, bilək kimdir şef Povel onun üçün. Yəni bu iş öyrənmə işidir. Gündə bir şey çıxır, biri tüstü ilə verir, biri nə bilim yalo ilə verir, biri nə bilim hər bir cür, yəni də bəlkə sən sabah üçün elə bir şey icad edərsən ki, deyirlər o falan kəsdə TikTokda partladırsan. Cəmaət bundan da heç yavər üçün belə.